Salam dəyərli kanal izləyicilərimiz. Bu gün sizlərə çox təcili satılan bir əmlakı təqdim edirik. Deməli bu əmlak yerləşir Xırdalan şəhərinin tam mərkəzində, ən gözəl yerində, Heydər Parkına, yəni Heydər Əliyev adına parka 150 metr məsafədə, yaxınlıqda bir nömrəli məktəb var. 5 sot kupçalı torpaq və evin də sənədi var. Buranı əsas dəyərli edən onun belə deyək də yerləşmə yeridir ki, torpaq çox belə deyək də super bir yerdə yerləşir. Burada hətta elə yerlər var ki, torpağın bir sotu 50-60 min manatdır. Ev belə deyək də təmirsiz vəziyyətdədir. Demək olar ki, əsaslı təmir işlərinə ehtiyac var. Burada belə deyək, əmlakı əsas dəyərli edən torpaq yanı sahədir. O da ki 5 sotdur. Torpağın və evin çıxarışı var. Kupçalıdır, ipotekaya da yararlıdır. Həyətində bax belə güllər əkilibdir, meyvə ağacları var. O tərəf isə biraz baxımsızdır. Gələrkən ətraflı baxarsınız. Kupçalı, ipotekaya yararlı 5 sotda evdir. Keçək evin içərisinə də baxaq. Zəif təmirlidir. Əsaslı yəni təmir işlərinə ehtiyac var. Girişdə sağda belə bir otaq var. 3 otaq, mətbəx, sanitar qovşaqdan ibarətdir. Bura evimizin ikinci otağı. Suyu, qazı, işığı daimi, kombi xətti çəkilib. Bura isə sanitar qovşaqdır. Bura növbəti üçüncü otaq. Ən sonda isə mətbəx. Qiymət ilkin qiymət kimi 155 min manat təyin olunub. Qiymətin yəni belə olması yenə deyirəm torpaqla əlaqədardır. Çünki torpaq burada çox dəyərlidir. Ev cütdaşla tikilib, gördüyünüz kimi qoşadaşdır. Evin yenidən təmir və bərpası işlərinə ehtiyac var. Videonu bəyənin, əlaqə saxlayın, bu evi sizə göstərək.